أنا مسلم وأقولها ملء الفؤاد وفي حنايا الأضلعين أنا, مسلمٌ أنا مسلمٌ إن الحمد لله نحمده ونستعينه ونستغفره ونتوب إليه ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضل فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له أشهد أن محمدا عبده ورسوله الذي بلغ الرسالة وأدى الأمانة ونصح الأمة وجاهد في الله حق جهاده حتى أتاه اليقين صلى الله عليه وسلم تسليما كثيرا إلى يوم الدين أشهد أن أستقى الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محتثاتها فإن كل محتثة بدعة فإن كل بدعة ضلالة وكل ضلالة في النار أما بعد عزيز ازم الله الله سبحانه وتعالى يحمد ذلكي بزدنا طهابر جمعنا ومعظم قلماغه مكتدش وابن وربنا دائم size Allah Subhanahu ve Taala'nın alemlere yalnız rahmet olarak gönderdiği Allah'ın son Resulü Muhammed İbni Abdillah sallallahu aleyhi ve sellemin iki hadisini okumak istedim. Allah Subhanahu ve Taala buyurur ki, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz seni yalnız alemlere rahmet olarak göndermişiz. Demek ki o Resul, o Nebi sallallahu aleyhi ve sellem alemler için rahmetten başka bir şey değildir. və Yalnəs aləmlər üçün bir rəhmətlə olaraq göndərilmişdir. Və onun dediyi bütün əmrlərdə, etdiyi bütün nəhlərdə aləmlər üçün diqqət edin ki, aləmlər üçün bir rəhmət vardır. Onu bilən bilmişdir, bilməyəndə bilməmişdir. Da bu rəhmətlərin nümünələrindən biri məs oxuyacağam Allahın izni ilə bu hədisdir ki, mənim şeyxim Əhməd ibn Muhammed ibn Hanbal Bizim yanımızda alim olan, alim məqamında olan və alimlərin çərçivəsində xüsusi bir yeri olan və hədis elmində hədis elimlərində daha doğrusu qaydalun hədis, yəni hədis illətləri elmində sayı barmaqla sayıldığı alimlərin çərçivəsində özünə məxsus yeri yəni olan Əhməd ibn Muhammed ibn Həmbelə Şeybani və us-musnadəndə bir ki, hadəsənə Süleyman ibn Harb, hadəsənə Hammad ibn Zeydən an sabitən an Anas ibn Məlik. Bu isnad Görə biləcəyiniz ən səhih islatlardan biridir. Süleyman ibn Harb Rahmatullah alayhi imamdır. Muhammed ibn Zeyd həmçinin Siqava imamdır. Sabit ibn Aslam el-Bunanidir. Anası ibn Malikin tələbələrindən, ondan elm alan tabi alim tabiinlərdən biridir, məşhurdur. Və Anəs ibn Malik Abu Hamd radhiyallahu anhu Rasulullah sallallahu alayhi ve sellemin xidmətçisi, Rasulullah sallallahu alayhi ve sellemə onun xidmət etmiş mübarək bir zattır. Deyir ki, Fənnə qulaman yəhudiyan can yəxidimə nəbi sallallahu alayhi və sallama fə marid. Yəni ki bir yəhudi oğlan uşağı, yəni qulam normalda yeni yetmə gənc olan uşağın aradır qulam, vəsə hizmetçi də qulam deyildə. Yəni oğlan hizmetçi qulam deyildir. Yəni bizim xalqımızda qulam adı var. Həmin bu qulam kəlməsidir. Bəzən qulaməli deyildə. Yəni ki qulam bu ali yəni yani əlinin xidmətçisi. Bəzən də qəhvə edərək Kəlb Əli deyildə ki, Kəlbəli adından məşhurdur. Yəni əlini iti deməkdir. Yəni Kəlb Əli əlinin iti. Yəni, belə ifrat dərəcədə də adlar da var. Allah Subhanahu taala ağıl sağlamlığı versin. Deyir ki, bir yehudi gənc uşaq olan uşağı kana yaxtumun nabi sallallahu alayhi və sallam. Adətən bu cür cümlələr bir şeyin davamlılığını bildirir. Yəni ki, daima, uzun müddət Rasulullah sallallahu alayhi ve selleməyə, yəni xidmət etmiş bir gənc Yahudi oğlan uşağı var. Yəni bu adam Yahudilik həm millət adıdır, xalq adıdır, həm də dinin adıdır. Və millətcədə də, dincədə də Yahudi olan bu kimsə, bilirsiniz ki, Məddinədə də Yahudlar yaşayırdılar. Yəni bən o Quraida, bən o Qaynuka və başqa yəni qəbrələr var ki, Məddinədə məskun idilər, yaşayırdılar. Görsəniz ki, onlardan biri imiş. Ərəsulullah sallallahu alayhi və səlləm xidmətədirmiş. Burdan biz nəyi də başa düşürük? Yəni kafir olan birisi müsəlman kimsəyə xidmətçilik edə bilər. Burada heç bir sıxıntı yoxdur. Fə məridə deyir ki, o xəstələndi. Fə atahu nəbi sallallahu alayhi və səlləm yə'uduhu. Və nəbi sallallahu alayhi və səlləm onu ziyarət etmək üçün onun yanına gəldi. Demək ki, kafir bir kimsə, yəhudi bir kimsə, kafir bir kimsə xəstələnənsə Müslüman kimsə onu ziyarət edə bilər, onu yoluxa bilər. Yoluxmaq nə deməkdir? Xəstə yoluxması bizim dilimizdə sizə yəqin ki, onu eşitməmisiniz. Müasir dildə deyilsəm, yəni gedib xəstəyə baş qəymə, xəstəyə dəymə yoluxmaq deyirlər. Yəni heç vaxtsa xəstəyə yoluxmaq demək deyil. Qa'ida 'inda ra'sihi faqala. Resulullah sallallahu əleyhi və səlləm gəlir, onun başının üstündə oturur, yəni baş ucunda oturur. Faqala lahu Ona dedi ki, "Əslim. Bu bir kəliməçi var. Dünya və axirət saadəti bu kəlimənin üzərindədir desəm, əsla vəlahi yəni yanlış da demərəm, mübalığa deməmiş olmaram. Əslin bir kəlimədir. Təslim ol. Yəni əslin müsəlman ol deməkdir. Hər zaman xatırlatmağa çalışıram, qayğı getməyə çalışıram ki, ərəb dilində müsəlman kəlməsi yoxdur. Müsəlman kəlməsi Azərbaycan düşlərinin, türk ölkələrinin, türk xalqlarının dilinə keçmiş bir sözdür. Yəni müsəlman kəliməsinin bizim dillərimizdə olan qarşılığıdır. Yəni müsəlman təslim olan kimsə deməkdir. Və məsbu feil, feylin, əslən məfeilin ism-i faili, yəni, o feili icra edən şəxsə müsəlman deyirlər. Yəni kim ki Allah və Rəsulunla Allaha təslim olubsa, Rəsulunla ittibeyibsə, o şəxsə deyilir şəxsün müsəlman deyildir. Rədurun müsəlman, müsəlman kişi. Ərəsulullah sallallahu alayhi və sallam bu yəhudü uşağı evində ziyarət etdi. Yəhudinin evində ziyarət etdi. Onun baş ucunda oturdu və dedi ki, əslin təslim ol. Əmən yargabu an millati İbrahim illə men safa nəfsəhu. Özünə qarşı səfih olandan başqa kim İbrahimin millətinlə, yəni dinindən öz döndərar və alaqadi stafeynahu fi'd-dunyaya and olsun ki biz onu dünyada üstün etmişik, keçib üstün qılmışı. Yəni stafa keçib üstün qılmaq deməkdir. Və huwa fil-axirati min as-salihin. Və o axirətdə salih olan kişilərdəndir, salihlərdəndir. İndi Allah subhanahu wa taala bundan sonraki ayədə İbrahim əleyhissalamın nə üçün üstün olduğunu, nə üçün seçilmiş bir kimsə olduğunu, nə üçün bizim onun millətinə üst tutmağımızı üstütmağımızın gərəkliliyi lazım labid olduğunu və niyə üçün onun milletindən üç çevirənin safih olduğunu xəbər verir. İz qala lahu rubbuhu aslim ki bir zaman Rəbbi ona demişdi ki təslim ol, müsəlman ol. Və həmin kəlmədə bax əsləm. Həmin kəlməndə Rəsulullah sallallahu əleyhi və səlləm bu yəhudü yəhudu uşağı deyildi. İz qala lahu rubbuhu aslim qala aslamtu li rabbil alame. Bir zaman Rəbb-i ona demişdi ki, müsəlman ol, təslim ol, dedi ki, aləmlərin Rəbbinə təslim ol. Dünya və axirət saadəti məhz bu cümlənin üzərindədir. Nə də ki, Rəsulullah sallallahu alayhi və sallam Roma imperatoru Herakle məktub yazanda, Bismillahir-rahmanir-rahim min Muhammedin abdillahi və rasulihī ilā Herakl azim Rūm Bismillahirrahmanirrahim. Allahın qulu və resulu Muhammad ibn Abdullahdan Rum imperatoru Herakle. Əsrim təşən, yütikallahu əcrəka merrətayn. Müslman oğul, salamat olarsan. O zaman Allah sənə əzmini çiğət versin. Hətta ondan bu əvvəldəki salamun alə men ihteda. Hidayət zərində olanlara salam olsun dedi Rəsulullah sallallahu alayhi və səlləm. Bu hidayət zərində deyil. Hamsə ilə elmdir, hamsə hikmətdir. Necə davranmaq, necə müətet etmək görsə onun məqamını qeyd edir, ağlı imuru vəruq imperatoru. Kiçiltmədi, aşağılamadı. Məqamını qeyd etdi, məqamını zikr etdi, adını çəkdi, salam verdi. Yəni ki Musa əleyhissalam salam vermişdi Firavun özünə gələndə, daxil olanda. Və Rəsulullah sallallahu alayhi və sallam dedi ki, o uşağa əslin Müslüman ol təslim oldu. Fə nəzər ila abiye vahova inda ra'si. Şəh cənc yani yeniyetmədir. Cənc oğlan uşağıdır. Lakin günümüzdə özünə müsəlman deyən və yaxud da müsəlmanları bəyənməyib, əxlaq üzərində olduğuna deyən milyonlarla uşaqdan daha əxlaqlı, daha tərbiyəli ki, ölüm ayağında belə, xəstə ikən belə atasına baxır. Yəni nə desən atasından izin istəyir. Baxışları ilə belə izin verir. Bəki danışmaq heç taqatı yox idi həmin məqamda. Fa nazara ila abiye wa huwa hə 'inda rashuta. Atası da başı qoyulmuşdu. Yəni uşaq xəstədir, ölüm ayağındadır. Fa qala atası dedi ki, "Atə Əbül Qasim." Əbül Qasim heyət etdi. Kimdir Əbül Qasim? Kimdir Qasim? Rəsulullah sallallahu əleyhi və səllamin oğludur. Əbulqasim Rasulullah sallallahu əleyhi və səllamu kunyəsidir. Və yəhudi də məs kunyəsi ilə Rasulullah sallallahu əleyhi və səllama xitab edə bilmədət edir və deyir uşağına oğluna deyir ki, Əbulqasımə itaat et. Siz bu söz kəlimələri saniyələr ərzində dinləyib keçə bilərsiniz, lakin bu kəlimənin də üzərində bütün xeyir məs bu kəlimənin üzərində atı Əbulqasım Abul Qasim sallallahu alayhi ve sellema itaat edir. Bu insanlar isə ondan başqasına itaat edin dəvəti üzərində dəridən qabıqdan çıxırlar. Nədir ki, Rasulullah sallallahu alayhi ve sellem əsri təcsim oldu. Deməli ki, ehli sünnəvel cemaə ol, sələfi ol, hənəfi ol, həmbeli ol, şiiə ol, cəfəri ol, 12 imam şiiəsi ol, nə bilim, falan kəssici, falan kəfran cəmata üzv ol, qurtaracaqsan 4 haqq məsələ, 5 batil məsələ, heç birini demədin. Zəhmə həmişə bunu qeyd edəlimiş. Quran əsnədə yoxdur bunlar. Bunlar sizin öz dilinizlə ətraf ətdiyiniz kimi qonundarma, sonradan çıxarılma, uydurma bir şeydir. Uydurma. Sizin özünüzün qonundurduğunuz, sizin özünüzün uydurduğunuz, büt yerinə qoyduğunuz, bütləşdirdiyiniz şeylərdir bunlar hamısı. İn hiya illə əsmâun smeytumuhâ antum və abâbukum. Bu yalnız sizin vəsir atalarınızın uydurduğu qoyduluq adlardan başqa bir şey deyil. Məni ənzər Allahu bi həmin sultan. Allah ona da heç bir dal nazir etməmişdir. Budur. Baxın, Rəsulullah sallallahu əleyhi və səlləm dəvətini bir cümlədir. Əsdim, müsəlman olun. Demədi tağ təkfir et, falan kəsdərdən ola, falan cemaətdən ola, yox. Çünki İslam kəliməsinin içərisində müsəlman kəlməsinin içərisində bunun hamısı var. Cibril əleyhissalam gəlib soruşanda ki: "Əxbirli, andər İslam. Mənə İslam haqqında xəbər ver." Rəsulullah sallallahu əleyhi və səlləm dedimi ki: "Bütün xalqları təkfir edəcəksən. Hamını təkfir edirsən, təkfir dinin əsli deyil, qalan şeylər əsli deyil, dinin əsli var, dinin fərqi var falan." Yox. Əl-İslam u: "Ən təbüdəllaha la tüşriku bihi şeyə." İslam Allah'a ibadət edib ona heç bir şeyə şərik qoşmamandur. Bəs salam. Əsləm. Nə deyir haqıqı? Əsləm təslim. Müslüman ol, yəni salamat ol. Qutursan hər şeyə, hər şeyə salamat qalarsan. Heç bir bələ səni toxunmadan Allah anə stilə. Yəni bərazan qəfsim bu dinlərin, bu batıl məsəbbərlərin, batıl firqələrin, bu təfriqələrin bəlası və sar şeylərdir. Şan otasan tərəf baxır, atası deyir ki, "Abulqas mətaət et." Və o da Usaman olur həmin uşaq. Fa əslem Usaman oldu. Fa xarajən Nebi sallallahu əleyhi və səlləm min indihə bihə və yəqulu elhamdülillahi elləzi anqazəhu bi minən-nahr. Resulullah sallallahu əleyhi və səlləm o oradan onun yanından bu cümldəni deyə deyə çıxdı. Həm də olsun o Allaha ki mənim vasitəmlə onu oddan xilas etdi. Onun o da düşməsi ilə arasında nə qalmışdı? Az bir vaxt qalmışdı. وقنتم على شف حفرة من النار siz oddan olan bir ısırımın tam kenarındaydınız. Yani her zaman aşıb düşməyiniz an məsələsi idi. Fa anqazakum minha Allah sizi ondan xilas etdi. Xatırlayın siz nə halda idiniz? Allah sizi nədən xilas etdi? Onu heç unutmayın. Wa zkuru ni'mat Allahi alaykum. Allahın sizə olan nimətlərini xatırlayınız, iş edin. Unutmayın. Və Rəsulullah sallallahu əleyhi və səlləm onun yanından çıxarışan bu cümləni deyərək çıxırdı ki, həm də olsun Allah ha ki anqazahu bi. Yəni mənimlə, mənim vasitamla, mənim əlimlə onu ordan qurtardı. Yəni İslam dəvətinin qəyyəsi kiməsə təklif edib öldürmək, başın kəsmək, malın almaq, əskik etmək qəha bu deyil. Qəha bu deyil, qəha xilas etməkdən qurtarmaqdır. İslam bunun üçün gəlib. İnsanları qullara qulluqdan çıxarıb qulların Rəbbünə qoğətməy üçün gəlmişdir. İslam budur. İslam onun malına göz dikmək, onun əhline göz dikmək, onu söymək, bunu təhqir etmək, bunu təkfir etmək, bunun başını kəsmək bunlar deyil. Əgər sən müsəlmansansa Allah üçün cihad edəcəksən. Allah üçün vuracaqsan. Allah üçün səbəb olacaqsan. Hamsı Allah üstündə Allahın əmr etdiyi çərçivədə olacaqdır. Bu Rəsulullah sallallahu əleyhi və səlləm cihad deyili. Cihadda adam da öldürülürlər, əsir də alıblar, əsir də azad eliyiblər. Amma bunların heç birisi nəfs üçün olmur, heç birisi şəriət çarxıbəsinə kənarda olmuyor. İslamın qəyyətini anlamayan yəni, kimsə İslamdan yoxsu da kimsədir və yaxşı deyirlər ki, elimsiz mücahid quldur deməkdir. Quldura bənzəyir. Çünki onun elimi yoxdur. Özünün mücahid səhrəcünün cihad edən şəxsi. Bu gündə biz bunu çox acı da olsa görməkdəyik illər boyu. İslamın qəyyəsi budur, odan gəlsərəm digər bir də vaqe İmam Naseyinin Əhməd ibn Şüaib rəhmətullahı alayihin Sunanında Sunan Kubrasında Deyinə məsbundə hədis sadə buda fəqhi tərəfi nədir? Dedi ki, Rəsulullah sallallahu əleyhi və səlləm uşağa deyir ki, əşrin musaamələtəsəm ol deyr. Ataşa tərəf baxır, ata sonra deyir ki, atə Rəsulullah. Allahın Rəsuluna itaat et. Əbulqasin sallallahu əleyhi və səlləm itaat etdi. Yəni Dediğim kimi dünya vaxıratı bütün xeyir məsbunun zərərində müsəlman olmaq, Allah bərasinə itaat etməkdir. Və o şəxs deyir ki, eşhedü en la ilaha illa Allah və enna Muhammədə rəsulullah. Bu iki şahadətə gətirir. İndi yəni sizə sual verirəm. Bu qapının arxasında sizin haqqında mövcudluğu haqqında heç bir bilginiz olmasa belə şey haqqında şahidlik edə bilərsiniz çöld belə deməyə belədir. belədir. Edə bilməzsiniz, çünki müsəlmansınız. İcsen is un adı olur şehadətuz zur. Yalan şahidlik olur. Əgər dəyəri 5 qəpi yetməyən bir əşya haqqında elimsiz şahid etmək adı yalan şahidlikdirsə, aləmlərin Rəbbi haqqında elimsiz şahid etmək adına da onu siz qoyun. Onu adını siz qoyun. Yalan şahidliyin ən pisidir, ən bundurudur. Ona görə də Allah haqqında elimsiz şahid etmək. Ona görə də bilin ki, insanı Bütün bəlalardan, müsibətlərdən qurtaran yeganə şey Allah'a və Rasuluna itaat etməkdir, müsəlman olmaqdır. Hər şey onun üzərindədir. Elhamdülillah vəs-salatu vəs-salamu ala Rasulillah amma ba'd. Oxuyacağam ikinci hədis. Günümüzü vəsf etsəm tam da doğru olmaz. Günümüzdən 100 illər öncəsini təsvir edir. Əgər o vaqtlar belədirsə ki, belədir. Baxın görün bizim günümüz nə gündədir. Ona üzünüz baxın. Elə mənim şeyxim Muhammad ibn İsmail al-Buxari bizim dünyamızda alim olan muhaddislərin imamlarından saləm, muhaddislərin ən elimlərindən, hədis illətləri elmində ən alimlərindən biri Muhammad ibn İsmail al-Buxari rahmetullah alayhi. حسى هند <متحدث> حدثنا ابراهيم بن موسى اخبرنا عيسى عن اسماعيل عن قيس انه سمع مرداس الاسلامي يقول وكان من اصحاب الشجره يقبض الصالحون الاول فالاول وتبقى حفاله كحفاله التمر والشعير لا يعبأ الله بهم شيئا. السنس اما Necmən Buxari bizə İbrahim ibn Musa danışdı, İsmaildən o da Qaysdan, o da Mirdəş Ərəstanmidən də eşitmişdir. Mirdəş Ərəstanmi: "Kāna min aṣḥāb al-shajarah". Hərfsən tərcümə etsən, ağac əshabından. Necə deməkdir ağac əshabı? "İnna alləzīna yubāyīʿūna ka taḥta ash-shajarah" həqiqətən də Ağacın altında beyət edərlər onlar kimdən? Allah Sübhana və Teala onların, yəni Allah'a ixtlasla beyət etmələrini xəbər verir. Fe'alə məm fi qulubihim. Allah Allahın qəlblərində onu bildidir. Yadullahı fawq aydihim. Allahın əli onların əllərinin üstünündədir, fəvqündədir. Gün əzəmətli bir beyət idi. O beyətdə o kişilər, o mübarək insanlar Resulullah sallallahu alayhi və sallama ölüm üzərinə beyət etmişdilər. Yani səni qorumaq üçün qorumağın bahası ölüm də olsa səni qoruyacağıq. Onun üzərində Rəsulullah sallallahu əleyhi və səlləmə əhd bağlamışdılar, söz vermişdilər və bunu da yerinə yetiriblər. Min al-mu'minina rijalun. <mülüyor> Müminlərdən kişilər var, içində kişilər var ki, sadaqə ma'ahallahi alayh. Allah'a verdiklər əhdlərinin sadiqdir, sadiq qalmışdılar. Minhum minqada nihbehu valladan kimisi o verdiyi sözü görməli olduğu şeyi yerinə yetirmişdir. Am minhum man yantadir. Onlardan kimisi də bunu etmək üçün gözləyirlər. Am mabaddalu tabdila onlar bunu əvəz etmirdilər. Mirdes al-İslami radiyallahu anhu o kişilərdən idi. Allah onlara razı olsun. Deyir ki Salihlər bir-birinin ardından qabd oldu. Yəni qaldırılacaq Allah onları apar da vələzəş. Yəni burada fikir versəniz bəhsin adı nədir? Hədisul mَوْquf, mَوْquf hədisdir. Yəni bunu deyəmdə Nəbi sallallahu əleyhi və səlləm dedi. Lan bunu niyə oxuyuram? Sonra görə dəsiz. Deyir ki, salihlər bir-birinin ardından qab dolunacaqlar. Yəni onlardan sonra xurma və ya arpa tullantısı kimi olan adamlar qalacaqlar. Lə ya'bəllahu bihim şeyə. Allah onlara, yəni heç bir şeyə dəyər verməyəcək, əhəmiyyət verməyəcək Allah subhanə və təala. Yəzəb mən kim gedir? Salihlər. Kimdir salih kimsə? Allah və Rəsuluna iman gətirən, Allah və Rəsuluna itaat edən, İslamı özünə yeganə həyat nizamı seçən və salih əməllər edən kimsə salih kimsə az bir sürdə məsbuq kimsədir. Ni digər rivayətlərdə deyir ki, Mən Buxara mənə Yahya ibn Hammad danışdı, bizə Abu Aban danışdı, bəyəndən qarşıda bir həzrəmdən bir də sonra istəmimdən dedi nə bir sıralar əsələm dedi bax bu rivayətə görə bir bilir ki, bu rivayətin bütün xarifləri hamısı marfudur, mövquf deyil. Deyir ki, salihlər bir-birinin ardınca öləb gedəcəklər, onlardan sonraya avrupa və ya xurma tullamsız kimi, yəni bizdə ona qıçıq deyilir, qıçıq belə deyil yəni onlar tot çürük saman, qırıntı belə şeylər, dəyər olmayan bir şeylərdir. Yərləmiş salihun. İndi bu günümüzə baxın. Allah onlara bir önəm verməyə Rə�sullə, istəyir. Allah subhanə və təala həfsələmə. Günümüzə baxın ki bizim bu günkü günümüzdə salihlər yoxdur deyədək qədər azdır. Və baxın ki bu gün var olan insanların böyük çoxluğunu Allah subhanə və təala əhəmd etmir. Bəlkə də yağan yağış Bəlkə də gələn o burud, bəlkə də yağan qar, bəlkə də alan Rəhmet adına vediyin nə var, hamısı bəlkə də o heyvanlar səbəbi ilədir. Allahın doğrusunu bilir. Bu hadisəyə şahidlikdən sonra bir daha yəni fərqində oluruq ki, salih olmaq nə qədər dəyərli bir şeydir və onda bilirsən ki, Allah subhanu ve taala salih olmayan kimsəyə əhəmiyyət vermir. Heç bir dəyər yox əlaqətində onu. Ona görə də biz var gücümüzlə çalışmalıyıq ki, Allah subhanə və təala bizə dəyər versin. Bizə bir dədə əhəmiyyət versin. Əgər biz müsəlman olmasaq, əgər biz iman etmiş kimsə olmasaq, əgər biz salih kimsə olmaq üçün dəridən qabıqdan çıxmasaq, Allah inamlı dəyər verməyəcək. İnşallah qarşısında mömin olmayan kimsənin, müsəlman olmayan kimsənin bir dəyəri yoxdur. Allah subhanə və təala Öz kitabında: "Ər hansı birim nöyemini öldürən kimsəyə içində daimi qalacağı cəhənnəm vəd edir." Və həmən kimsə Allah qatında dəyərlidir. Mənim o məhkəmələrin bir dəyəri yoxdur. Sadəcə Allah subhanə və təala xalqı toyuş onları yedirir və içirir. Amma onların onların bir dəyərləri, qeyd olunu kimdə yoxdur. Ona görə də, də biz çalışmalıyıq ki, salih kimsə olaq. Biz çalışmalıyıq ki, İman etdiyimizi dediyimiz şeylərə əməl etmək üçün var gücümüzü sərf edək ki, Allah qarşısında bir dəyərimiz olsun. Rəbbimdən diləyirəm ki, bizləri söz dilləyib ən gözəlnə tabe olan kullarından etsin. Rəbbimdən diləyirəm ki, qətlərimizi İslam üzərində birləşdirsin. Rəbbimdən diləyirəm ki, Əs-Sərablı hamısı aman azadlıq nəsib eləsin. Onlara vəhlə və onlara vəhlə və səbir və səbat versin. Onları bir-birinə qovuşdursun. Rəbbimdən diləyirəm ki, bizləri İslam üzərində oldursun. Aminəssala.